Bugün AFFA U14 ligasında yarım final mərhələsi start götürür. İbarətdir start fiti səslənir. Sabah oyuncuları meydanın mərkəzindən topu oynadı, daxil etdilər. Neftçi uğurlar arzulayırıq. Samir Şərifov. Samir topladı, Şərifovdan ötürmə, cərmə meydançasına yaxşı olunur, zərbə indirilir. Top qapının üstündən keçir Səttar Tahirzadə. Yenə bir başa qapını yoxluyur Səttar. Top qapının üstündən keçir. Riskli ötürmələr verməyə ehtiyac yoxdur bu zonada. İndi sol cinahdan ötürmə, cərmə meydançasına Nur Əziz Əzizov. Bəli, bu dəfə ötürmə yoxladı və ötürmə ünvana çatır. Amil İbişov topu qəbul edir cərmə meydançasında. Zərbə indirmək lazım idi artıq. Elnurun zərbəsi və top qapının üstündən keçir. Əla gəlmişdi komandamız. Zərbəni indirənsə Emin Ramazanlı idi. Səttar Tahirzadənin ötürməsi əla alınmışdı. Sağ cinaha Nihat Cəfərzadə cərmə meydançasında ötürməsi. Qapıya zərbə Nur Əziz Əzizov topu dəf edir. Ötürmə, cərmə meydançasına başla zərbə, top qapının üstündən keçir. İndi əks hücum, daha doğrusu sol cinahdan cərmə meydançasına daxil oldu Sabah futbolçuları. Zərbə mövqeyi axtarlar, oyundan kənar vəziyyət yoxdur, topu dəf edə bilir futbolçularımız. İndi növbəti dəfə qapıya zərbə və qapı tiri. Seyvlər var, indi ötürmə cərmə meydançasına, qapıya zərbə və növbəti dəfə qapı tiri. Təkrar zərbə, Nur Əziz Əzizov topu dəf edir. Fit səslənir, qapıya zərbə, Nur Əziz Əzizov. Nur Əziz növbəti dəfə komandamızı qoldan xilas edir bugün. Qarşılıqlı şəkildə hər iki komandanın azarkeşlərinin şuarlarını eşidirik. Təbii ki, yarım final mərhələsidir. Başa düşüləndir bu. İndi sol cinahda Samir Şərifov topladı geriyə ötürməsi. İbrahim Hüseynov, İbrahimdən ötürmə cərmə meydançasına başla zərbə və top qapıdan keçir. Sərxan Əbilov altı yerini yetirir. Sabah oyuncularıdır Samir Şərifov. Sol cinahdan sürətlə ilərləyir qarşısında. Sərxan Əbilov var. Samir Şərifov qapıya zərbə indirir. Nur Əziz Əzizov o nə seyvi idi. Sərxan Əbilov irəli oynayır. Amil İbişov. Amil topu qəbul etdi. Amil İbişov irəliyir sağ cinahdan. Qarşısında Zeydin Əsullov var. İbişovdan ötürmə cərmə meydançasına. Müdafiəçilərin toxunuşu uğurlu deyil. Və Mehdi Mahmudov topu götürür. Əllə oyuna etiraz edir həm azarkeşlər, həm Rüstəm Hüseynli. Hakimiz oyunu davam etdirir. Korner yerinə yetirəcək meydan sahibləri. Hələ yaxşı olardı ötürmə cərmə meydançasına. Uzaqlaşdırmaq lazımdır. Qapıya zərbə və son anda topu uzaqlaşdıra bildi futbolçularımız. Sərxan topu oyuna daxil etdi Rüstəm. Rəsul Balakı çevrəliyir. Rəsulun ötürməsi yaxşı düşünmüşdü. Emin Süleymanov topa çatır. Oyundan kənar vəziyyət haradaydı? Haradaydı ofsayt? Haradaydı axı? Emin Süleymanov fərqlənir amma bayraq havadadır. Təkrarını izləyəcəyik bu epizodun. Təkrarını izləyəcəyik. Ötürmə ideal idi. Yox idi burada oyundan kənar vəziyyətdən. Söhbət belə gedə bilməz. Haradadır burada oyundan kənar vəziyyət? Ən az 2-3 metr arxadaydı burada Emin Süleymanov. Oyundan kənar vəziyyətdən söhbət belə gedə bilməz. Tərtəmiz qol sayılmadı. Yan xəttə kimi hara baxırdı? Burada nə işlə məşğul idi? Rəsul Balakiyev. Balakiyev ötürməsi irəli. Dəqiq alınmır. İrəli ötürmə. Sağ cinaha Samir Şərifov topu saxladı cərmə meydançasında. Uzaqdan qapıya zərbə və gol. Gəl indi bunu da sayma. Son dəqiqədə hesabı 2-0 edilir. Yəni burada qolun sayılmamağı bir yana komandanın oyununu sındırırlar. Bu U14 ligasıdır, bu dünya liga deyil, birinci divizyon deyil, 14 yaşlı uşaqlardan ibarət komandalardır. Belə şeylər eləyib komandanı, futbolçuları, gənc oyuncuları bu yaşda sındırmağa ehtiyac yoxdur. Ümid edirəm ki,
bu elədikləri necə deyirlər, hakimin yanına qalmaz. Top oyuna daxil edildi. Uzaqlaşdırmaq lazımdır. Və hakim qarşılaşmanı bitirir. Komandalar ilk oyundan sonra qarşılaşmada 2-0 hesabı qeydə alındı.